Bir neçə gündür ki, Skype ve WhatsApp'la xaricdəki nömrələrə zəng etmək mümkün deyil. Daha doğrusu zənglər baş tutsa da səs gəlmir və ya anlaşılmaz şəkildə qırıq-qırıq formada olur ki, bununla da diyalog baş tutmur. İnsanlar məcburən danışığı alternativ vasitələrlə həll etməyə çalışırlar. Bunlar alınmayanda isə zəng ənənəvi yolla gerçəkləşir ki, bu da ciddi şəkildə məsrəf deməkdir. Bəs bu qadağa hansı formada mümkün ola bilər? Azərbaycanda bunu həyata keçirəcək hansı rəsmi qurum var? Multimedia mərkəzinin rəhbəri Osman Gündüz yeni müsahibada açıqlamasında bildirib ki, Azərbaycanda əvvəllər də WhatsApp'la zəng etmək məsələsində problem olub. Onun sözlərinə görə bu problem daha çox ləğv edilmiş MTN ilə bağlı qalmaqaldan öncə özünü göstərirdi. Stat. Sonradan MTN ilə bağlı bu işlər aşkarlandı və məsələ öz həllini tapdı. Son günlər isə sosial şəbəkələrdəki müzakirələrdən də anlaşılır ki, eyni problem yenidən aktuallaşıb. Hələ də dəqiqləşdirə bilmirik ki, problem hansı səviyyədədir və hardan qaynaqlanır. 3 mobil operator bunu bloklaya bilər. Azercell, Baxtel və ya NAR ya da bunu rəsmi provayderlər olan Delta Telekom və ya Azertelekom edə bilər. Amma bunun öz başına həyata keçirilməsi mümkünsüzdür. Bununla bağlı qanunvericilik var və qərar Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi tərəfindən həyata keçirilə bilər deyə ekspert bildirib. Osman Gündüz həmçinin qeyd edib ki, bu WhatsApp və Skype-in özündən qaynaqlanan problem də ola bilər. Amma bu ən zəif ehtimaldır. Ekspertin fikrincə qadağa eyni zamanda mobil operatorların biznes maraqları ilə də əlaqədar ola bilər. Daha bir versiya isə ondan ibarətdir ki, hazırda Azərbaycanda gedən İslam oyunları ilə bağlı ölkədən xarici informasiya ötürülməsinin qarşısı alınsın deyə belə bir qadağa tətbiq olunub. Təbii ki, bu ən aşağı ehtimal olsa da, qadağanın iki ərəfədə olması onu gücləndirir.